Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Mərhum xalq artisti Ramiz Novruzun stilist və vizajist qızı Şəfəq Novruz özünə avtomobil alıb. Bakı Postas xəbər verir ki, o bu barədə sosial şəbəkə hesabında bildirib. Stilist qeyd edib ki, özünə yəni ağ rəngli Range Rover markalı maşın alıb. Şəfəq yeni avtomobilinə mərhum atıcı Ramiz Novruzun sağlığında maşınında olan nömrəsini taxdırıb, sentyabrda mənə gözləmədiyim anda bir təklif gəldi. Məndən Şafaq Novruz brendini satmağımı istədilər. Əvvəl bu təklifi qəbul etmədim. Sonra razılaşdım. Məbləği yazmayacağım. Lakin ürəyimcə olan qiymətə satdım. Xəyalı ilə yaşadığım bu maşını elə ilk ay qonorarımla aldım. Qismət 2024, cilin sentyabr ayına imiş. İnanıram ki, atam məni görür. Atamın maşınına qədər satıb borclarıma verdim. Amma maşınının nömrəsi atamdan mənə yadigar qaldı. Xatırladaq ki, Ramiz Novruz ötən ilin fevralın 21-də vəfat edib.